onların təsiri altına düşməməyi tövsiyə etmişdir. Beləliklə, hər şey aydındır. Lakin Tofiq bəyin kim olduğu məlum deyil. Prezidentin dediyinə görə, bu məktubda söhbət keçmiş Xarici İşlər Naziri Tofiq Qasımovdan gedir. Sözündüzü, biz də mart ayının 14-də Rövşən Cavadovun evində ondan Qazaq Aksafa məsələləri ilə əlaqələr müsahibə götürəndə Tofiq Qasımov onun evində idi. Bu da maraqlıdır ki, bizə müsahibə verəndə Rövşən Cavadov hətta belə ifadə işlətmişdir ki, mən öz borcumu yerinə yetirdim, Qazaqda sabitlik yaratdım, artıq heç bir şey etmək fikrində deyiləm. Prezidenti də çatdıracaqam ki, mən evdə oturmuşam və buradan heç yerə çıxmaq fikrində deyiləm. Amma elə o günün axşamı Rövşən Cavadov AMON-un bazasına yollandı və hadisələr cərəyan etməyə başladı. Rövşən Cavadovla mən mart ayının 14-də görüşmüşəm və görünür müəyyən şübhələri də yaradan əsasən budur. Ona görə mən görüşmüşəm ki, Rövşən Cavadov məni dəvət edibdi evinə və o hələlik onda təbii ki, Daxili İşlər Nazirinin müavini idi və o gələn adamlar görür, mən könüllü getməsəm də məni oraya apara bilərdilər istənilən variantda. Və mən ora getmişəm, bizim 10-15 dəqiqəlik söhbətimiz olub. Söhbətim məzunla ibarət olub ki, Rövşən Cavadov məndən xahiş edib ki, Ağstafadan seçilmiş millət vəkili kimi, mümkündürsə mən Ağstafaya gedib, orada olan hadisələrlə tanış olub, baş vermiş hadisələrlə tanış olub, gəlib burada öz fikrimi söyləyib. Mən də ona cavab vermişəm ki, mən Milli Məclisin üzvlüyündən gedəndən sonra bir dəfə də olsun öz seçicilərimlə görüşə də getməmişəm, yəni Ağstafaya da getməmişəm, digər rayonların da bəlkə hamısından mənə dəvət gəlib, amma heç birinə getməmişəm. Ona görə ki, hətta Milli Məclisin üzvləri humanitar yardımla da rayonlara gedəndə iqtidar mütləq burada bir təxribat görür və deyir ki, mütləq orada gedib təxribat edirlər. Mir Mahmud bəylə, sonra Ədalət bəylə bir neçə dəfə baş vermiş bu hadisələr hamının yadındadır. Ona görə də mən dedim ki, mən oraya gedə bilmərəm. Bu baxımdan mən elə hesab edirəm, əvvəldən də hesab edirdim, indi də elə hesab edirəm ki, o Tofiq adının Tofiq Qasımova heç bir daxil yoxdur. La belə, mən əslində düzün deyirsənsə, gələ düz deyirsənsə, nə Fərman bəylə onların arasında nə danış gedib bilmirəm. Nə də Tofiq ilə. Tofiq ora gəldiyini bilirəm Qasımov Tofiq ilə əlaqəsi olmasın. Fərmanın da həmçinin. Sensiz məktubda yazanda Rövşənə Tofiq Qasımovu nəzərdə tutmuşam. Onu nəzərdə tutmuşam, mən yalan da demirəm. Amma mən Tofiq Qasımovun onların nə danış olduğunu bilmirəm. Amma elə o günün axşamı Rövşən Cavadov AMON-un bazasına yollandı və faciəli hadisələr cərəyan etməyə başladı. Axşamüstü artıq Dövlət Televiziyası ilə AMON-un ləğvi və Rövşən Cavadovu Daxili İşlər Naziri müavini vəzifəsindən azad edilməsi haqda qərarlar oxundu. Beləliklə, bu addımlardan sonra Rövşən Cavadovun olub-olmayan siyasi prinsipləri və mübarizəsi sona çatdı və bıçaq tümüyə dirəndi. Heç bir şərt yoxdur, şərt günlərə. Heydər Əliyev qatılıb, bu rəq istifa verməndə yazıb, güya xoşla yazıb. Bir neçə günə kimi Heydər Əliyev istifa verməndə bunu zorla edir. Yəni, zorla, biz hakimiyyətə gələcəyik. Dövlət şurasıya olmalıdır. Əmrəziyyət yox, vəzir oq olsun, əmrəziyyət şübəylə, mütəllib oqda, amma Heydər Əliyev. Rövşən Cavadov bu problemi bir təfəlik həll etmək istədi. Lakin oktyabr hadisələrindən fərqli olaraq, artıq dövlət də öz gücünə inanırdı və dövlət gücünün AMON gücündən üstün olduğunu dərk edirdi. İki komanda burada iştirak edir. Bir, 777-nin 120 nəfəri, sən də onları yaxşı tanıyırsan. Bir də 776-nin 96 nəfəri. Və həqiqətən də Naxçıvandan da gəlmişdi. Və onlar da həqiqətən istəyirlər iştirak eləsinlər bu əməliyyətdə. Amma şələ gətirdik ki, onlar bu əməliyyətdə iştirak edə bilmədilər. Əməliyyətdə iştirak edəməmişlər, bu Bakıda edilər. Bəli, bəli. Bəli, bəli. Yəni bunlar o əməliyyətdə iştirak eləməkləri baş tutmadı, lazım olmadı. Çünki bu iki, saydığım o iki qrupa bu əməliyyəti özü axıra qədər həyata keçirə bildi. Bunlar həddən artıq yüksək səviyyəli dövlətçilik başa düşən davam uşaqlardır. Əmrə sadə olmalı. Əlbəttə ki, Azərbaycanda belə bir hadisənin baş verməsi, yəni bir 6 ay içərisində ikinci dəfə dövlət çevirsinə cəhd göstərməsi bizim ümumiyyətcə millətimizin
halkımızın mentalitetine, mentalitetinin müeyyen kadar hürmetsizliğini gösterir. Yani bu halk nedir halkı ki bu indi kanunu seçilmiş, hüquqi devletini korumak avazına buna suikast edilir. Ama aynı zamanda hem oktyabr hadiselerindeki bizim hareketlerimiz ve bunun karşısının alınması, ben bilirim ben ondan sonra harici ölçelerde oldum, bizim oktyabr hadiselerindeki bu Prezident Sarayı'nın önünde olan miting, ondan sonra Azadlık Meydanı'nda olan miting, eğer sizin deyorsan çekilişleriniz vasıtasıyla dünya televizyasına yayılmıştı. CNN kimi büyük başka televizyalar vermiştiler. Harada ben görürdüm, onlar her yerde bana dediler ki, biz heyran olduk sizin maharetinize, sizin cesaretinize, sizin bu işlerde tecrübenize. Yani o hadiseler Azerbaycan'ın devletinin o hürmetini çok kaldırdı. Artık bu tefe devletin qətiyyətini, gücünü dərk edən amonçular arasında alternatif fikirlər və fikirləşənlər nəzərə çarpacaq sürətdə peyda olmağa başladı. Lakin bu siqnallar Röyşənin ətrafında olanları dayandırmırdı ya da dayandırmamalı idi. O Faiq Baxçəliyev qüvvəsinin orada deməli izolyasiya elədilər, hərbiçilər. Onu Bərdədən çıxmağa qoymadılar. Ama o sözü ki, silah, sursa, tamcında olduğumuz avtobuslara da gəlmək istəyirdi. O biri söylədiyim hərbi hissədən ancaq heç bir hərəkət olmamışdı. Ola bilər o qüvvələrə Röyşən Cavadov ümid edirmiş. Lakin bu məlumatlar haqqında AMON rəhbərləri bixəbər idi. Hətta Qazaxda və Axtafada Elçin Əmir Aslanovun dəstəsi dövlət qoşunları tərəfindən faktiki ləğv edilməsi haqqındakı xəbəri Röyşən Cavadova ANS-in müxbirləri çatdırmışdır. Bəlkə də AMON-çulara qüvvət verən, onların hərbi ruhunu qalxızan faktorlardan biri də ölkədə gedən prosesləri haqqında obyektiv informasiyanın olmaması idi. Artıq bu məlumatlar AMON-a çatanda prosesin müvəffəqiyyətsizliyinə inananların sayı daha da çoxaldı. Martın 16-sında günün ikinci yarısı öz evini qoyub AMON bazasına Röyşən Cavadovun qardaşı, keçmiş Bakı şəhər Qatayb rayonunun prokuroru Mahir Cavadov gəlir. Qaytdım deyir, mən bildim ki, mənə nə çəkməyilə bu cəmaat narahat olacaq, filan edəcək. Yoldaşı ilə uşağı göndərir də xalas evinə, yaxındadır nisbətən. Deyir də, mən də çıxdım, gəldim AMON-a ki, mənim təhlükəsizliyim təmin etsin. Ən maraqlısı odur ki, Mahir Cavadov AMON bazasına gələndən sonra şəhər polisi daxili qoşunlarla birlikdə Mahirin evini tutan blokadaya götürüb artıq onu həbs etmək məqsədi ilə hücuma başlamağa hazırlaşırdılar. Sözsüz ki, bu boş evə hücum baş versəydi, ölüm-etim olmalıydı, kiminsə burnu qanamalıydı. Lakin ANS ÇM radiosu Mahir Cavadovun AMON bazasında yerləşməsi məlumatını efirə verəndən sonra müasirə qansız-qadasız yığışdırıldı. Yəqin ki, bu məlumat, jurnalistlər bu hadisələrdə hər ölən adama görə məsuliyyət daşıyır deyə Milli Təhlükəsizlik Nazirinə maraqlı olardı. Doğrudan da bu hadisələrdə ölən hər bir adama görə bu hadisələr zamanı öz borcunu yerinə yetirən hər bir şəxsin boynuna düşür. Günahsız ancaq o günlər fəaliyyətsiz olanlardılar. Lakin qayıdaq hadisələrin ardıcıllığına. Röyşən Cavadovun yaxınları, dost tanışı onu bu siyasi oyunda silah kimi işlədilməsini görəndə onu xilas etməyə, cəhd etməyə başladılar. İki onda vaxtdakı belə deyil. Sizin burada qalmanız da təhlükəli deyilsin belədir. İki qardaş, sizi çıxıyıb xaricə. Gedin xaricədə Mahir dedi ki, ailəni burada tutulacaq sənin üstünə. Vətənimiz də burada qalsın, biz qaçıb gedin xaricə. Hələ Qarabağ məsələsi həll edilməyib. Sabah bəlkə orada Mahir və düşəndə deyicilər bu qalar qaçıblar xaricə. Mən bunu eləyə bilmərik. Xaricə gedə bilmərik. Dedim, xaricə gedə bilmərsiniz, indi onda ikinci bir təklif verdim. Dedim, onda daha siz indi vaxtdakı qorxursunuz, sağlamlığınızı təmin etməkdən ötərin, səfirliklərə müraciət etmək lazımdır. Səfirliyin bir üstə sığınacaq versin. Səfirliyin bir üstə sığınacaq versin. Buna razılaşdılar ikisi də. Gecə də Mahir oturubdur, üç səfirliyə ərizə yazıbdır. Düzdür, resifisərinkin mən özüm vermədim, amma zadinkin göndərdim verdilər güyə, Amerikaninkin. Amma zadinkin mən öz əlimlə aparıb vermişəm, Karamanoğlunun özünə vermişəm.